Şiddət uşaqda çox ciddi psixoloji problemlər yaradır, həmçinin onda özünə inamı azaldır. Bu isə övladınızı gələcəkdə fikrini rahat ifadə edə bilməyən, cəmiyyətdə özünə yer tapmayan fərdə çevirir. Bu sözləri həkim-psixiatr Həlimə Qəmərlinskaya Səhiyyə Televiziyasına müsahibəsində deyib. Uşaqlara ümumiyyətlə şiddət etmək olmaz. Ən minimum onları özünə güvən azalmaqdan və sonra da digər bir fəsadlar, təşviş bozuntuları kimi, depresiv epizod kimi, motivasiyanın olmaması, ümumiyyətlə toksik insana çevrilməsinə qədər ola bilər. Bu, psixoloji bir tərəfləridir. Amma davranışla bağlı bütün psixopatlar, hansı ki biz tanıyırıq onları və belə deyək, dünya miqyasında tanınmış adların biz uşaqlığını öyrənəndə hamısında uşaqlıqda şiddət olub. Problem budur. Yəni sonradan onlar daxildə olan ağrını digər insanlara, heyvanlara belə deyək, transfer edirlər, yəni çevirirlər. Bu problem odur. Psixiatr qeyd edib ki, uşaqlar 14 yaşına qədər valideynlərdən nümunə götürür. Onların hər hərəkətini diqqətlə öyrənir və tətbiq edir. Uşaqlarınızın necə olmağını istəyirsinizsə, o cürdə yaşayın deyə həkim fikrini tamamlayıb.